Zülmə əyilməyən başı nizədə gəzdirər fələk, əyalını əsir edib, ətavra düzdürər fələk. Düzdür, bu 10 günlük elə günlərdir ki, bu Məhərrəm ayının 10 günü. Burada qapılar daha geniş açıqdır. Həccə kimlər gedər? Pulu olanlar bizlə nə əlaqəsi var? Mübarək Ramazan ayında orucu kim tutur? Ya eyyuhəlləzinə amənu, kütübə aleykumus siyam. Sizin üçün oruc yazdıq. Kim üçün deyir bu? Ya eyyuhəlləzinə amənu, iman getirənlər. Mənəndir, sizlə, məsəl üçün, deyə bilərsən də. Mənə aid deyil. Amma fikir vermişsiniz məhərrəmlikdə ki, elə qapılar geniş açılır ki, namaz qılan, qılmayan, nə bilim, kim oldu da qəlbində Hüseyn məhəbbəti olan gedir, hətta deyir ki, yox, mən məscidə girməyim, mən ora layiq adam da öyrəmə. Diyanın bir kənarında İmam Hüseynin adını eşidim, onun üçün mərsi edilsinlər, sinə vurun, bizim bir dostumuz var deyə, İlqa Fəhmin, indi də var, onun sözü var, deyir, sinə-sinə elə vurur ki, elə bir günahlarının tozun çırpır. Bir az gedim günahlarımın tozun çırpım gəlim də, içində bir məhəbbət var. Kərbəlaya qayıdıb baxsız görsəsiniz ki, Kərbəlada 72 şəhidin elə yarısından çoxu elə adamlar idi ya. 72 şühədanın yarısından çoxu hürrlə gələn adamlar, tövbəkarlar idi. Sadəcə olaraq bu artıq endirim deyil, bu bir dənə tarixdə hələ bu vaxta can görsənməyib, bir də görsənəcək haçan, bir də görsənəcək imamın zuhurunda. Bu hadisə, Kərbəla hadisəsi, bir hadisə idi ki, bütün tarix boyu oldu, İmam Hüseyn Mədinədən Kufəyə qədər bu yol ki gedmirdi, mənzələtlər eləyirdi, hamını çağırırdı. Özünkülər deyirdi, istəməyən geçsin, kənardakilər deyirdi ki, bizə kömək eləmək istəyən var, gəlsin. O bir üzrə nədir də, o içərdə olan çikli havanı bayra çıxır da, çardarsam, bayırda olan insan nəfəs alır, neynir? Olduğu nəfəsi bayra bıraxmır, bıraxır da. Ölə hələ o nəfəs dizərə qalmışdı üçün də növ çıxartdım bayra, yox. İşlətdim, oksidləşdirdi ciğərində qanuvi, işləndi, hindi onu çıxarsan ki, tezəsini qabul eləyəsən. İmam Hüseyn əleyhissalam içərisində olanları təmizləyirdi, dəstəsində olanları. Lazım olmayanlara deyir ki, gedin də azadsız. Qırağdan deyirdi, gəlin. Bu hələ bil ki, bir növ seçim idi. Filtrdən keçirdirdi. Ki, buradan da təmizlər qalacaq. Hər adama qismət olmayacaq o. Hələ də oldu. Təsəvvür eləyin, İbni Abbas, Abdullah İbni Abbas, balaca adam olmayıb. Bunu qabul eləyir, bunun sünnisi də, şiyyəsi də, bütün məzhəblər arasında ən məşhur bir adamdır, Peyğəmbər səhabəsidir, Əlinin silahdaşıdır. Abdullah İbni Abbas, Abbasın oğludur, Peyğəmbərin əmsi oğludur. Bir ömür Əli əleyhissalamın o siyasi müşaviri olub, siyasəti çox yaxşı bilir, politikanı. Çox ağıllı adamlardan biridir. Əksər hədislərimiz ondan nəql olunur. Bu cür bir şəxsiyyət, bu cür bir dahi bir insan. İndi mən demir, amma bilərəkdən, bilməyərəkdən gözləri zəif idi, görmürdü. Ələ kulliha Kərbəlada iştirak eləyə bilmədi. Təsəvvür eləyirsiniz? Baboy da ləyaqət olan adam. Məhəmməd Hənəfiyyə iştirak eləyə bilmədi. İmam Hüseynin qardaşı idi də, şikəst idi, ayaqları, indi bəzi tartidlə əlində şikəst idi, gəlib çıxa bilmədi. Ölənə qədər də başına döydü ki, şikəstliyim imkan vermədi, o xoşbəxtlər baxçasına girim. Amma hürr-i tövbə elədi, yan yörəsi ilə gəldi, girdi. Allah mütəal bunu ilə bilsiniz, nə hərdən qəribə-qəribə hadisələr baş verir. Həzrəti Musaya Xızır dərs öyrədir. Akşi, ulu-ləzm Peyğəmbərə Xızır dərs keçir. Allah hərdən belə eləyir insanı. O
cür nə şəxsiyyətlər tarixdə ad qoyan adamlar qismət olmadılar Kərbəlada şəhid olmaq. Amma gəldi hür, tövbələdi öz ətrafındakilərlə, gəldi girdi meydana.